sanki dünyada hamı birləşib ki, ailə dəyərlərini sıradan çıxartsın. Yəni ümumiyyətlə mənəvi dəyərlər sıradan çıxarsın və bu mənada xüsusilə də həmcins nigahların təbliği açıq şəkildə, bunların filmlərdə əksini tapması, bunun müxtəlif yerlərdə təbliğ olunması, eyni zamanda ailə dəyərlərinin pozulmasına yönəlmiş filmlərin çəkilməsi, ərsəyə gətirməsi bunu ciddi bir formada göstərir. Və təəssüf ki, çox təəssüf ki, bu prosesin təsirlərini biz qardaş Türkiyənin seriallarında da görürük. Yəni ailə dəyərləri, ailələrdə baş verən xəyanət məsələsi və təəssüf ki, bəzən Azərbaycan kanallarında da biz bu cür cəhdləri görürük. Yəni Azərbaycanın kanallarının birində uzun müddətli yayımlanan bir film var. Mən indi onun adını çəkmək istəmirəm. Və bu filmin də sanki ana hədəfi və məqsədi elə ailə dəyərlərinə ziyan vurmaq və ailə daxilində xəyanəti adiləşdirmək bir missiyası və hədəfi var. Və bütün bunlar çox ciddi məsələlərdir və təəssüf ki, Azərbaycanda da sürətlə son illər biz ailələrimizin dağıldığını görürük. Burada bir neçə istiqamətdə narahat edici proses gedir. Mən bunu parlamentdə də qaldırmışdım. Sonra mənə bəzi yoldaşlar dedilər ki, dünyanın çox yerində bu proses gedir. Baxın, mən o yoldaşla görüşdə də dedim, bəli, mən bilirəm ki, tutaq ki, filan Avropa ölkəsində 50%, filan ölkədə 60%, onlarda sistem işləyir. Bizim bütün, yəni onların artıq yanaşması fərqlidir. Amma bizdə bütün bu məsələlər qurulub dəyərlər sistemi üzərində. Yəni ailə yoxdursa, cəmiyyət olmayacaq. Ailə yoxdursa, dövlət olmayacaq. Və bu mənada Azərbaycanda getdikcə boşanmaların sayının sürətlə artması, yəni bu 30%, 40% və mən yaxın vaxtlarda bunun yarıdan çoxu keçərək daha da artacağını görürəm və bu məni ciddi narahat edir. Və bu çağırışların da kökündə budur. Və bizi narahat edən yalnız bu deyil. Yəni söhbət ondan gedir ki, ailələr dağılır, bu bir. İkinci, getdikcə gənclərin bir hissəsi ailə qurmaq istəmir. Bu da yenə bizə qərbdən gələn bir tendensiyadır ki, niyə sən üzərinə məsuliyyət götürürsən, get özün üçün tək yaşa, bu qədər əziyyət çəkməyə ehtiyac yoxdur. Və bugün Azərbaycan gəncləri arasında da, indi mən gənclərlə tez-tez ünsiyyətdə oluram, getdikcə ailə qurmaq istəməyənlərin sayı artır. Və eyni zamanda getdikcə Azərbaycan ailələri daha az uşaqla kifayətlənməyə başlayıblar və bizim artıq dünyaya gələn uşaqların sayında ciddi azalmaları biz açıq şəkildə görürük. Bu prosesin belə getməsi bizə nə vəd verir? Bu bizə qarşıda çox ciddi problemlər yaradacaq. Yəni əhalinin sürətli bir formada azalması prosesi gedəcək. Həm də yaşlanması. Bəli, əvvəlki dövrdə reallıq belə idi ki, bir 50-60 il bundan əvvəl 7, 8, biraz əvvəl daha çox, sonra 4-ə indi, sonra 3-ə indi, indi 2, bəzi ailələr isə bir övladla bir uşaqlı modelə gedir artıq. Və bu çox təhlükəli modeldir. Yəni bu bizə nəyi vəd verir? Bu onu vəd verir ki, birazdan sonra biz hərbidə xidmət etmək üçün gənclərin azlığı faktı ilə üz-üzə qalacaq. Əgər uşaq yoxdursa, hərbi xidmətdə də xidmət edən uşaqların sayı ciddi bir formada azalacaq. Biz bunu müavinətlərdə, biz bunu pensiyalarda, biz bunu işçi qüvvəsi məsələsində müşahidə edəcəyik və əgər bu templə gedirsə, gələcəkdə biz artıq məcbur olub xaricdən işçi qüvvəsi gətirmək barədə də düşünməyə başlayacaq. Yəni sosial-iqtisadi cəhətdən də zərər vurur. Çox ciddi. Bunun çox ciddi ziyanı var. Yəni sosial baxımdan da, yəni mən sizə belə bir şey deyim. Bir müddətdən sonra biz əhalinin ciddi bir formada qocalmasının da şahidi olacağıq. Yəni yeni nəsil az gəlir, yaşlı nəsil daha çox gəlir. İşçi qüvvəsi azalacaq. Bəli, işçi qüvvəsi azalacaq. Yəni mən indi qeyd etdim. Tutaq ki, hərbidə, tutaq ki, başqa sahədə, polis və s. Və Azərbaycanda ən ağrılı bir tendensiya odur ki, Azərbaycanda oğlan sinifi yavaş-yavaş sıradan çıxır. Yəni mən bunu uzun müddətdə araşdırıram. Artıq universitetlərimizdə ümumiyyətlə müxtəlif sahələrdə oğlanların meydandan çəkildiyinin, sıradan çıxdığının, qızların daha çox önə çıxdığının şahidi. İş sahələrində də belədir. Bütün sahələr. Elə mediada da belədir. Bəli. Yəni mən qızların oxumasının, inkişafının tərəfdarıyam. Amma balans olmalıdır. Zaman gələcək ki, məsələn, hüquq mühafizə orqanıdır,
Müdafiə Nazirliyi sistemidir, təhlükəsizlik sistemidir və biz bu məsələdə də ciddi tendensiyaların üz-üzə qalacaq. Necə ki, bugün Qərb artıq bu sahələrdə də qadınlarla işləməyə başlayırlar. Yəni bizim cəmiyyət üçün bu ciddi bir narahat edici məsələdir. Ümumiyyətlə bu sahədə biz nələr etmək barədə düşünməliyik? Bilirsiniz, birinci ən önəmli məsələ odur ki, bayaq siz girişdə də dediniz. Yəni mən düşünürəm ki, ailə qurmağın ciddi bir məsuliyyət olmasını hər bir valideyn anlamalıdır. Yəni Azərbaycanda reallıq necədir? Adam gedir, ailə qurur, 6 uşaq dünyaya gətirir, onu orada buraxır. Adam var 5 dənə qadından ailə qurub, hərəsindən 3 dənə və bu uşaqların tərbiyəsi var, bu uşaqların formalaşması var və boşanmaların da kökündə odur ki, gənclərin çoxu nə üçün nigaha daxil olduqlarını anlamırlar. Yəni biz bu problemləri çox ciddi araşdırmalıyıq. Yəni bu hər yerdə belədir, heç nə olmazla bu məsələni biz qabağını ala bilməyəcəyik. Yəni birinci biz gənc nəslə aşılamalıyıq, mediamızda, hər yerdə, təhsilimizdə təbliğat aparılmalıdır ki, ailə nə üçün önəmlidir və ailə, nigaha daxil olan gəncin hansı öhdəlikləri var. İndiki situasiyada biz onu görürük ki, ailə qurur, heç bir məsuliyyəti də yoxdur. Mən bunu bir dəfə də demişəm, indi düzdür, qanunvericilikdə var. Amma bu sərt cəza olmalıdır. Əgər valideyn övladını dünyaya gətirirsə, buna yə durmursa, buna tərbiyə vermirsə, cinayətkar bir övladı cəmiyyətə bəxş edirsə, bu valideyn məsuliyyət daşımalıdır. Yəni sən getdin, mən ailə qurdum, sabahda xoşuma gəlmədi, onu boşuyur, bunu alır, bunu boşurun, onu alır. Yəni bu məsələlər bu qədər sadə olmalı deyil. Yəni demokratiya, insan azadlığı o demək deyil ki, həzməşlik olsun, kim nə istəyir eləsin. Ona görə birinci biz ciddi bir formada düşünməliyik ki, bu ailə niyə qurulur və nə üçün demək qurulur, bu gənclərə aşılanmalıdır. Davamlı təbliğat işləri aparılmalıdır, maarifləndirmə işləri aparılmalıdır. Eyni zamanda gənc ailələrə müxtəlif dəstək mexanizmləri barədə biz düşünməliyik və eyni zamanda mən düşünürəm ki, nikahın dağılmasının da bu qədər asanlaşmasının qarşısının alınması barədə düşünməliyik. Çətinləşdirilməlidir proses. Əlbəttə ki, baxın, indi mən o gün söhbət edirəm. Bu faciədir. Azərbaycanda məhkəmələrdə, mülki cinayətlərin içərisində, ümumiyyətlə bugün məhkəmələr bütün işlərini, güclərini atıb ancaq boşanmalarla məşğuldurlar. Yəni o qədər boşanma hadisələri var. O qədər boşanma ilə bağlı müraciət var. Mən bu yaxınlarda bir nəfərdən soruşdum. Deyir, dünən ailə qruplar gəliblər mənim yanıma, boşanırlar. Deyirəm ki, nə baş verir? Deyir, biz qərara gəldik ki, artıq yola gedə bilmirik. Deyir, mən sual verdim ki, siz dünən ailə qurmusunuz və bir gün içində qərara gəldiniz ki, siz birgə yaşaya bilməzsiniz. Yəni bu qədər ailə dəyərinə, bu qədər nikaha belə hörmətsiz, sayğısız, məsuliyyətsiz yanaşmaq olmaz. Ona görə mən düşünürəm ki, bəs biz bu barədə də ciddi bir formada düşünməliyik. Çünki ailə modeli dövlət modelini tamamlayır. Əgər sağlam ailə olmasa, sağlam gənclik olmasa, biz gələcəkdə sağlam cəmiyyəti və dövləti qoruyub saxlaya bilməyəcək. Ona görə çox ciddi həyazan təbilinin çalınmasına ehtiyac var, çox ciddi tədqiqatlara ehtiyac var və çox ciddi çıxış yolları barədə düşünməliyik. Yəni biz indi, mən bunu parlamentdə də səsləndirmişdim, keçən il səhv eləmirəmsə, uşaqların sayında, təxminən məktəbə gedənlərin sayında bir 5000 azalma var idi. Yəni məsələn indi bölgələrdə bu məktəblərdə lap ciddi hiss olunur. Son 10 ildə 40% azalma. Bəli, məktəblərdə lap ciddi hiss olunur.